Klaviyaturada olan funksiyonel düymelerin sayı neçəyə bərabərdir? Klaviyaturamızda funksiyonel düymeler F1'den F12'ye kimidir. Yəni ümumilikdə 12 funksiyonel düyməmiz var. Cavab A variantı 12. Roma rəqəmləri ilə verilmiş ədədin ikili sayısındakı yazılışını müəyyən edin. Biz bunu müəyyən etmək üçün əvvəlcə ədədimizi onluq sayısına çeviririk. Onluq sayısına çevirmek için her bir hərfin simvolun karşılığını yazırıq. Yazaq. M'in yerine 1000 yazırıq. 2 M'imiz var. 3 ədəd C var. 2355'e. Onluq sayı sistemində. Onluq sayı sistemində olan ədədə də ikili sayı sistemi çevirmək üçün 2 olduğuna göre 2'nin qüvvətləri şəklini göstərəcək. Yəni 2355'i 2'nin qüvvətlərinə parçalayacaq. Buradan 2048, 211, 256, 208, 32, 205, 16, 204, 2'nin yerine 201, 1'in yerine ise 204 yazırıq. 211'dan bir ədəd var, 210 yoxdur, 9 yoxdur, 208'imiz var, 7 ve 6 yoxdur, 5 var, 4 var, 3, 2 yoxdur, 1 ve 0 var. Baxaq görə variantlarımızdan hansı uyğun gəlir. Bu sualımızın cavabı olur D variantı. Hansı rəng modelində rəng dərinliyi 24 bitə bərabərdir? A. High color. High color 16 bitdir. Monochrom 1 bitdir. Siemica 32 bitdir. RGB 24'dür. 24 rəngli paletdə N24 olduğuna görə I5'ə bərabər olur. Bu sualımızın cavabı D variantı RGB. Grafik təsvir 768x384 pikseldən ibarətdir. Bu təsvirin high color rejimində kodlaşdırıldığı məlumdursa, onun informasiya həcmini kilobaytla müəyyən edin. Verilənlərimizə daxil edək. Piksel sayımız K bərabərdir 768x384. Biraz sadələşdirək. 768-in yerinə 3x256 yazaram. 384-ün yerinə isə 3x128. Bu da bərabər olacaq 9x256x128, 9x208x207, 9x215. Və high color rejimində olduğuna görə I bərabər olur 16 bitə və ya 2 bayta. Düsturumuz informasiya həcmini tapmaq üçün Q bərabərdir K/I yazırıq. K-nın yerinə 9x215, I-nin yerinə isə 2 bayt yazırıq. Və cavabımızı alırıq. 9x216 bayt. İnformasiya həcmini kilobaytla istədiyinə görə 9x216 baytı bölürük 210-a. Yəni 1024-ə alırıq. 9x206 kilobayt. Bu da bərabərdir 9x64 kilobayta. Yəni 576 kilobayta. Bu sualımızın cavabı D variantı 576. 53 müxtəlif simvolu əlifbada bir simvol ayrılan yaddaş miqdarı nə qədərdir? Verilərimizi daxil edək. N bərabərdir 53. Şərtdə bizdən istədiyi i-dir. Düsturumuz N bərabərdir 2 üstü i. Baxırıq ki, 53 2-nin qüvvətlərindən heç birinə bərabər deyil. Yəni 53 2 üstü 6 ilə 2 üstü 5 arasında yerləşir. Biz n-i 2^6 qəbul edirik. Yəni n bərabər olur 2^6-ya. Buradan da i bərabər olur 6 bitə. Bu sualımızın cavabı C variantı 6. Məktəbdəki şagirdlərin X say sistemində 30 nəfəri müxtəlif fənlər üzrə olimpiyada iştirak etmək üçün qeydiyyatdan keçdi və onlardan X say sistemində 16 şagird qalib oldu. Qalib olmayan şagirdlərin sayının onluq say sistemində 26-ya bərabər olduğu məlum olarsa, olimpiyada üçün qeydiyyatdan keçən şagirdlərin sayının hansı sayı sistemində verildiyi müəyyən edin. Gəlin həll edək. 30 şagirdimiz olimpiyada iştirak edib və ondan 16-sı qalib olub. Qalib olmayanlar isə
26 nəfərdir onluq sayı sistemində. Belə bir bərabərliyi alırıq. Bərabərliyin hər iki tərəfini onluq sayı sisteminə gətiririk. Sağ tərəfimiz onluq sayı sistemində də orada hər hansı bir əməliyyata ehtiyac yoxdur. x üstə gəl 0 çıxılsın x çıxılsın 6 bərabərdir 26-ya. Buradan alırıq ki 2x çıx 6 bərabərdir 26. 2x bərabərdir 32-yə. X də bərabərdir 16-ya. Deməli bizim bu say sistemimiz 16-ya bərabər imiş. Sualımızın cavabı B variantı 16. ASCII standartına yazılmış mətn Unicode standartına keçdikdə həcmi 256 bit artdı. Mətnin işin həcmini müəyyən edin. Verilənlərimizi daxil edək. Mətn ilk öncə ASCII-də olduğuna görə bizim bu mətnimizdə bir simvolumuzun yaddaşda tutduğu yer olacaq 8 bit. Unicode-a keçdikdə isə 16 bitə bərabər olacaq. Mətndə simvol sayı dəyişmədiyinə görə K1 bərabərdir K2. Və əlavə olaraq deyir ki, ASCII üstə gəlinsin 256 bit bərabərdir Q Unicode. Bizdən soruşduğu Q ASCII sual. Həll edək. Biz bilirik ki, Q bərabərdir K vur İ-yə. Bu hissədə Q bərabərdir K vur İ-ni yerinə qoyaq. Deməli, ASCII-nin yerinə nə yazacaq? K vurulsun 8 bit, üstə gəlinsin 256 bit, bərabərdir K vurulsun 16 bit. Yəni 8K, üstə gəlir 256, bərabərdir 16K-ya. Buradan 8K bərabər olur 256-ya, K da bərabər olur 32-ya. Yəni, bizim bu mətnimizdə 32 simvol var idi. Və sual olaraq bizdən soruşduğu mətnin ilkin həcmi, yəni ASCII standartında olanda həcmi nəyə bərabər idi? Şu ASCII dedik ki, nəyə bərabərdir? K vurulsun 8 bitə. K-nı yerinə qoyuruq. Şu ASCII bərabərdir 32 vurulsun 8 bit. Bu da bərabərdir 256 bitə. Deməli, mətnimizin ilkin həcmi 256 bit idi. Baxırıq ki, cavablarımızda bitlə 256 bit yoxdur. Həcmimizi çeviririk bayta. 256-nı böləcəyik 8-ə. Tapırıq ki, bizim mətnimizin ilkin həcmi 32 bayta bərabər imiş. Bu sualımızın cavabı olur A variantı. Onluq sayı sistemində verilmiş 16 üstə 17 ədədini 8-ci sayı sistemində çevirdikdə neçə sıfırdan ibarət ədəd alınır? 8-ci sayı sistemində biz ədədi göstərmək üçün 8-in qüvvəti şəklində göstərməliyik. Yazaq. 16 üstü 17. 8-ciyə çevirmək üçün ilk öncə 2-nin qüvvəti şəklində göstərək. 16, 2 üstü 4, üzəri 17. Yəni, 2 üstü 68. 8-ciyə çevirəsi olsaq, 2-nin kubu üzəri 22 vurulsun. 2 üstü 2 olacaq. 3 vur 22, 66. 2 də burada 68. 2 üstü 68-ə bərabərdir. Bu da bərabər olur. 4 vurulsun 8 üstü 22. 8-in qüvvət şəklində göstərdiyi ədədimizi. Deməli, bu nəyə bərabər olur? 8 üstü 22-dən 4 ədəd var. 8 üstü 21-dən yoxdur. 8 üstü 20-dən yoxdur. Bu formada 8 üstü 0-a kimi davam edir. Ümumilikdə bizim 23 rəqəmli ədədimiz alınır. Və bir rəqəmimiz fərqlidir, digərləri isə 0-a bərabərdir. Yəni 23-dən 1 çıxırıq, yerdə qalır 22. Bu sualımızın cavabı olur D variantı 22. Həcmi 1.1-də 44 MB-a bərabər olan yaddaş qurğusunu seçin. Bizdə həcmi 1.1-də 44 MB-a bərabər olan dəstliyimizdə qeyd olunub floppy disk
Digər adı FDD, yumşaq disk və ya disket olur. Bu 4 varianta baxırıq. Həmişə bitam 144 veriləndə bu 4 söz və söz birləşməsindən hansı varsa o variantı qeyd edirik. Bu sualımızın cavabı olur C, disket. Ədədlərin hansı qaydada emal olunduğunu təyin edin və sual işarəsinin yerində yazılan ədədi müəyyən edin. Burada çıxış verilənimiz girişdə yazılmış ədədin qüvvətindən alınan nəticənin rəqəmləri cəminə bərabərdir. Yəni, misal üçün, 3-ün kubu. 3-ün kubu bərabərdir 27-yə. Buradan 2 üstə gəl 7 bərabərdir 9-a. 2-nin kubu, elə başdan 2-nin kubunu götürək, 8-ə bərabərdir. Bir rəqəm olduğuna görə çıxış veriləndə 8 yazırıq. Digərləri də bu formada davam edir. 6-nın kubu bərabər olur 216-ya. 216 da 2 üstə gəl, 1 üstə gəl 6, 9-a bərabər olur. Yəni sualın yerində 9 olacaq. Bu sualımızın cavabı D variantı 9. Hesablayın və sual işarəsinin yerində yazılacaq nəticəni müəyyən edin. İlk öncə eyni ölçü vahidində olanları toplayaq, yəni 512 və 1536. Toplasaq, 2048 kilobayt edir. Üstə gəlinsin 2 megabayt. 2048 kilobaytımız elə 2 megabayta bərabərdir. 2 megabayt üstə gəlinsin 2 megabayt. Burada tapırıq ki, bizim bu ifadəmizin cavabı 4 megabayta bərabərdir. Yəni B variantı 4 megabayt. Aşağıdakı qurğulardan hansı ana plata üzərində yerləşmir? Biz bilirik ki, ana plata üzərində RAM-ın genişləndirmə yuvası var, CPU-nun soket yeri var, soketi var, videokart və səs kartının isə əlavə genişləndirmə yuvası var. HDD-ni isə ana plataya qoşmaq üçün biz əlavə konnektordan istifadə edirik, yəni kabeldən istifadə edirik. Bu sualımızın cavabı B variantı HDD-dir. Müəyyən bir bağlantı vasitəsilə verilənlərin ötürülmə sürəti 1000 bit saniyədir. Bu bağlantıda 1000 bayt həcmi malik informasiyanı ötürmək üçün neçə saniyə lazım olacaq? Verilənlərimizi daxil edək. İlk öncə verilib ki, V bərabərdir 1000 bit bölü saniyə. Və faylımızın həcmi Q bərabərdir 1000 bayt. Bizdən istədiyi, bizim bu məlumatımız neçə saniyə göndərilər? Düsturu qeyd edək. Q bərabərdir V vurulsun T. 1000 bayt bərabərdir 1000 bit böl saniyə vurulsun T-yə. Buradan T-ni tapırıq ki, 1000 bayt bölünsün 1000 bit, artıq bölmədə saniyə qalxır yuxarıya. Və baytla biti, baxırıq ki, fərqli ölçü baytlərdir. Baytdan keçirik bitə. Nəyə bərabər olur? 1000 vurulsun 8 bit, vurulsun saniyə, bölünsün 1000 bitə. Burada bitlər gedir, 1000-lər gedir, yerdə qalır 8 saniyə. T bərabərdir 8 saniyə. Sualımızın cavabı B variantı 8. Raster redaktorunda qrafik təsvirin hazırlanmasında monokrom rəng modelindən istifadə edilmişdir. Hər pikseli kodlaşdırmaq üçün ən azı neçə bit lazımdır? Monokrom rəng modeli dediyinə görə bizdə N 2-yə bərabərdir. Və bizdən hər piksel kodlaşdırmaq üçün ən az neçə bit lazımdır dediyinə görə biz burada İ-yə sual veririk. Harker düsturundan istifadə edirik. N bərabərdir 2 üstü İ. N-i yerinə 2 qoyduq. 2 bərabərdir 2 üstü İ. Buradan İ bərabər olur 1 bitə. Bu sualımızın cavabı D variantı 1. 8 bitli ən çox neçə simvol kodlaşdırmaq olar? Yəni, i bərabərdir 8 bitə və bizdən istədiyi n-dir. Düsturumuzu yazaq. N bərabərdir 2 üstü i. Burada i-ni gətirib yerinə qoysaq, n bərabər olur 2 üstü 8-ə, yəni 256-ya. Bu sualımızın cavabı olur. Y variantı 256. Bunlardan hansı fərdi kompüter növü deyil? Dəsikdən biz bilirik ki, fərdi kompüterin 4 növü var. Planşet kompüterlər, masaüstü kompüterlər, ovcici kompüterlər və notebooklar.
Superkompüterlər isə fərdi kompüter növünə aid deyil. Superkompüterlər kompüterlərin ölçülən yönü təsnifatında ən böyük kompüterlər sayılır. Modeli yaradılan obyektə nə deyilir? Modeli yaradılan obyektə prototip və ya orijinal obyekt deyirik. Bu sualımızın cavabı C variantı prototip. X 16 say isimində 18-ə, Y isə 8-ci say isimində 67-ə bərabərdir. İkili say isimində yazılmış hansı Z ədədidir? Y çıx X bərabər Z şərtini ödəyir. Müxtəlif say isimində verilmiş ədədləri biz ikili say isimində birinci gətirməliyik. Yazaq. İkili say isimini çevirmək üçün hər bir rəqəmin ikilikdə qarşılığını yazaq. Burada soldakı sıfırlar bizə lazım deyil və bizdən y çıx x şərtini istəyir. Yazaq. Birdən sıfır çıxırıq. 1. Əməliyyatı təkrarlayırıq. Sıfırdan 1 çıxa bilmirik. Soldan 1 vahid sıfıra veririk. Burada artıq 2 olur. 2-dən 1 çıxırıq. 1 yazırıq. Artıq 1-dən 1 vahid sağa verdiyimizə görə burada da 0-dır. 0-dan 1 çıxa bilmədiyimizə görə sol tərəfdən 1-dən yenə 1 vahid götürürük. Burada 2 olur. Yenə 2-dən 1 çıxırıq. 1 alınır. Və bizim sol ən sondakı birimiz 0-a bərabər olduğunu görə yazmırıq. Bu sualımızın cavabı olur 11111 ikili say sistemində. Yəni 78-ci sualın cavabı C variantı. Cəmi hesablayın və nəticəni 16 say sistemində göstərin. Hesablamaq üçün biz baxırıq ki, fərqli say sistemlərindədir. Ona görə ən rahatı onluq say sisteminə gətirərik ədədlərimizi. Onluq say sistemini gətirmək üçün yazaq. Bərabər olacaq 1 vur 8 üstü 1 üstə gəlinsin. 2 vur 8 üstü 0. Bərabər olur 8 üstə gəl 2, yəni 10. Onluq say sistemində. 11 8-də 8-ci say sistemində 1 vur 8 üstü 1 üstə gəlinsin. 1 vur 8 üstü 0. Bərabər olur 8 üstü gəl 1. Bu da 9-a bərabərdir. 11 onsuz da onluq say sistemindədir. Və bu üçün toplayırıq. 10 üstə gəlinsin. 9 üstə gəlinsin. 11, 30, 10-luq say sistemində. 16-lıq say sistemini çevirmək üçün 30-u bölürük 16-ya. 1, 16, 14. Yazsaq 14-ün yerinə Y yazırıq. Və yerdə qalıb bizdə 16, 16-lıq say sistemində. 6-6 toplayaq. 16 üstə gəlinsin 1-Y. Hər ikisi 16 say sistemindədir. 7 biz bilirik ki, 14-ə bərabərdir. 6 üstə gəl 14, 20-yə bərabər olur. 16-ya bölürük, 1, qalıq, 4. 4-ü yazırıq, 1 yadda. 1-lə 1-i toplayırıq, 2, 1 də yadda, 3. Cavabı tapırıq, 34, 16 say sistemində. Sualımızın cavabı C variantı 34. Raster görüntünün çevrilməsi zamanı onun rəng palitrasında rənglər high color-dan 16 rəngli palitraya dəyişdirilib. Bu zaman onun həcmi necə dəyişib? Veriləni yazaq. İlk öncə high color-da olub, yəni I1 bərabərdir 16 bitə. Daha sonra 16 rəngli palitraya dəyişdirilib, yəni N2 bərabər olub 16. Buradan da biz N bərabər 2 üstü I düsturundan I2 bərabərdir 4 bit tapırıq. Harte düsturundan istifadə edirik. I1-i, I2-ni bilirik. K dəyişməyib, pikselimiz dəyişməyib. Bizə sadəcə dəyişən artıq həcm olur. Q1 bərabər olur. K vurulsun I1-ə. Q2 də bərabər olur. K vur I2-yə. Bölsək Q1-i Q2-yə. Alırıq ki, Q1 böl Q2 bərabərdir. K-lar gedir. I1 16-dır. I2-də 4. Yəni Q1 bərabərdir. 4 Q2-yə. Q1, Q2-dən 4 dəfə böyük olduğuna görə Q2 deməli 4 dəfə azalıb. Sualımızın cavabı B variantı 4 dəfə azalıb. Maddi modelləri seçin. Maddi model obyektin fiziki oxşarıdır. Baxaq. Hacı Zeynalabdin Tağıyevin heykəli.
maddi modeldir, heykəldir. Kristal qəfəs modelləri, bəli, maddi modeldir. Dünya xəritəsi informasiya modelidir. Metropoliten sxemi informasiya modelidir. Globus maddi modeldir. Bu sualın cavabı olur 1, 2, 5. A variantı. İnformasiyanı iri formatlı rulon kağızları çap etmək üçün istifadə olunan qurğu necə adlanır? Bu sualımızın cavabı B variantı plotter olur. Çünki plotter vinil banner çap kəsimində istifadə olunur. Daha böyük ölçülü şəkillərdə istifadə edilir. Printer, matrisli printer, lazer printer isə bizim çıxış qurğusudur. Evdə ofislərimizdə işlətdiyimiz qurğulardır. Sadə A4, A3 və s. formatda istifadə edirik. Skaner isə giriş qurğusudur. Qrafik informasiyanı kompüter daxil etmək üçün istifadə edirik. Bu sualımızın cavabı B variantı plotter olur. Şəkildə şəhərləri birləşdirən yolların sxemi verilib. Hər bir yolla yalnız göstərilən istiqamətdə hərəkət etmək olar. A şəhərindən D-dən keçməməklə F şəhərinə gedən ən uzun yolun ən qısa yol ilə fərqini müəyyən edin. Və bizə verilənə deyir ki, D-dən keçməməklə. Keçməməklə dediyinə görə biz bu sxemdə D-ni silə bilərik. D-ni silsəm artıq D-dən çıxan yollar da silinir və D-yə gələn yollar da silinir. Yollarımıza baxaq. Hansı yollarımız var? A, B, S, Y, F var və A, S, Y, F var. A, B, S, Y, F-in baxaq görək uzunluğu nə qədər olur? A-dan B-yə 5, B-dən S-yə 7, 12, 6 gəlirik, 18, özünə 4 gəlirik, 22. A, S, Y, F-in uzunluğu nə qədər edir? A-dan S-yə 3, S-dən Y-yə 6, 9, Y-dən F-ə də 4, 13. Və ən uzun yolda ən qısa yolun fərqi 22 çıxızın 13, cavab 9. Bu sualımızın cavabı eləyir 9. 89 simvolu əlifbada yazılmış bir mətin 8192 simvoldan ibarətdir. Bu mətnin həzmini kilobayta müəyyən edin. Verilənlərimizi qeyd edək. N bərabərdir 89. 8192 simvoldan ibarət olduğuna görə K bərabərdir 8192 qeyd edək. Düsturlarımız. 2 düsturumuz var. M bərabərdir 2 üstü i və Q bərabərdir K vurulsun i. Bu mətnin həzmini kilobaytla müəyyən edin dediyinə görə axtardığımız Q-dur. Q-nü tapmaq üçün də K vur yeni bilməli, K var, i yoxdur. İ-ni haradan tapacaq? Hardware düsturundan, yəni M bərabərdir 2 üstü i-dən. 89 2-nin qüvvətləri içərisində 89 olmadığına görə 89-dan böyük 2-nin qüvvəti 128-dir. O da 2 üstü 7-yə bərabərdir. Buradan da biz i-ni tapırıq 7 bit. Q bərabərdir 8192 vurulsun 7 bitə. Q bərabər olur 8192 2 üstü 13-dür vurulsun 7 bit. Və həcmi kilobaytla istədiyinə görə biz bitdən kilobaytı keçməliyik. Bitdən kilobaytı keçmək üçün də 213-ə bölürük. Yəni 7 vurulsun 213 bölünsün 213 bərabərdir 7 kilobayt. Bu sualımızın cavabı 7 kilobaytdır. Fayl 8 səhifə, hər səhifəsində 32 sətir, hər sətində 32 simvol olan Unicode standartı ilə kodlaşdırılmış mətindən və High Color rəng modelində kodlaşdırılmış 384x28 pikseldən təşkil olunmuş qrafik təsvirdən ibarətdir. Bu faylın ümumi həzmini kilobaytla müəyyən edin. Verilənlərimizi yazaq. Burada K mətin, yəni mətində simvol sayı bərabərdir. 8x32x32, 8 səhifə, 32 sətir, 32 simvol. 2 üstü 3x2 üstü 5x2 üstü 5, 2 üstü 13 simvol. Və Unicode-da yazıldığına görə i mətin bərabərdir 2 bayta. Unicode standartında bir simvolumuz 2 baytdır. Daha sonra baxırıq, High Color rəng modelində verilmiş qrafikimiz var, yəni i qrafik. High Color dediyinə ki, 16 bit və yaxud da 2 bayta bərabərdir. K qrafik, qrafikdəki piksellərimizin sayı 384x128, yəni 3x128x128.
3 vurulsun 2 üstü 7 vur 2 üstü 7 3 vurulsun 2 üstü 14 failimizin həzmi bərabər olur Q mətin üstə gəlsin Q grafik Q mətin yerine K vur İ yazırıq K mətin vur İ mətin üstə gəlsin K grafik vurulsun İ grafik bərabərdir K mətnimiz 2 üstü 13 vurulsun 2 bayta Üstə gəlinsin K grafik 3 vur 2 üstü 14 vurulsun İ grafik 2 byte bərabərdir. Buradan 2 üstü 14 byte üstə gəlinsin 3 vurulsun 2 üstü 15 byte alırıq. Kilobayta çevirsək 2 üstü 4 kilobayt üstə gəlinsin 3 vur 2 üstü 5 kilobayt alırıq. Yəni 16 kilobayt üstə gəlinsin. 3 vur 32, 96 kilobayt. Bu da bərabərdir 112 kilobayta. Bu sualımızın cavabı 112 kilobaytdır. Müəyyən bağlantı vasitəsilə müəyyən bir informasiya 60 saniyə ötürülür. Bu məlumatdan 4 dəfə daha böyük məlumatı, 2 dəfə daha sürətli bağlantı vasitəsilə neçə saniyə ötürmək olar? Üst durumuz Q bərabərdir V, T. Bizə verilən məlumatlar, verilənlərimiz deyir ki, T1 bərabərdir 60 saniyə və Q2 bərabərdir 4 küb-ə. Məlumatdan 4 dəfə daha böyük məlumatı və sürəti də 2 dəfə çoxdur, yəni V2 bərabərdir 2V1-ə. Bizdən istədiyi ikinci informasiya neçə saniyə ötürülür. Düsturlarımızı yazaq alt-alta. Q1 bərabərdir V1 vur T1. Q2 ilə bərabərdir V2 vurulsun T2. Alt-alta bölsək, Q1 böl Q2 bərabər olur. V1 vur T1 bölünsün, V2 vur T2. Q2-nin yerinə 4 Q1 yazsaq, Q1 bölünsün 4 Q1 bərabərdir. V1 vur T1 bölünsün, 2 V1 vur T2. Q-lər gedir, V-lər gedir. 4-də 1 bərabərdir. T1-in yerinə 60 yazırıq. Bölünsün 2T2. Buradan 4-də 1 bərabər olur. 30 böl T2-yə və T2 bərabər olur 120 saniyəyə. Bu sualımızın cavabı 120 saniyədir. Uyğunluğu müəyyən edin. Photoshop. Photoshop tətbiqi proqramına aiddir. Qrafik proqramdır. İçiyə daxil edirik. Driverlər. Driverlər utilitlərə servis proqramlarına aiddir. Ona görə sistem proqramlarına daxil edirik. MacOS. MacOS əməliyyat sistemidir. Əməliyyat sistem proqramlarının baza proqramlarına aiddir. MacOS-u daxil edirik 1-ə. MS Access. Access tətbiqi proqramlarda verilənlər bazasının idarə etmə sisteminə aiddir. Access-i də daxil edirik 2-yə. Proqramlaşdırma alətlərinə də Basic əlavə edirik. Basic də bizdə proqramlaşdırma alətlərindəndir. Cavab 1, B, C, 2, A, D, 3, Y. Onluq sayısında verilmiş 2050-nin kvadratı ədədinin müxtəsər vurma düsturundan istifadə etməklə 8-ci sayısındakı yazılışından alınan ədəddə ən çox təkrarlanan rəqəmin sayını müəyyən edin. 2050-nin kvadratı 2050-ni parçalayaq. 2048 üstə gəl 2-nin kvadratı şəklində yazaq. 2048-imiz 2 üstü 11-dir, 2 isə 2 üstü 1-dir. 2 üstü 11-in kvadratı, yəni 2 üstü 22, üstə gəlinsin. 2 vur 2 vur 2 üstü 11, üstə gəlinsin. 2-nin kvadratı bərabərdir. 2 üstü 22, üstə gəlinsin. 2 üstü 13, üstə gəl. 2 üstü 2. 8-ci sayısını istədiyinə görə, 8-in qüvvəti şəklində, yəni 2-nin kubunun qüvvəti şəklində göstərməliyəm. 222-yə yazaram. 2 vurulsun, 2-nin kubu üstü 7. Üstə gəlsin 13-ə. 2 vurulsun, 2-nin kubu üstü 4. Üstə gəl 2-nin kvadratı. Bu da bizə verir. 2 vurulsun, 8 üstü 7. Üstə gəlsin. 2 vurulsun, 8 üstü 4. Üstə gəlsin. 4 vur. 800 üstü 0-mız ilə 1-ə bərabərdir. Yazaq. 4 vur 800 üstü 0. 807-dən
Bizim bu ədədimizdə neçə ədəddir? 2 ədəd. 800-də 6 yoxdur. 5 yoxdur. 800-də 4-dən 2 dənədir. 2 ədəddir. 800-də 3 yoxdur. 2 yoxdur. 1 yoxdur. 800-dən 4 ədəd var. Demək ki, bu sualımızda onluq sayısını 8-yə çevirsək, belə bir ədəd alırıq. Və bizdən istədiyi nədir? Alınan ədəddə ən çox təkrarlanan rəqəmin sayını müəyyən edin. Baxırıq ki, burada ən çox təkrarlanan bizdə 0-dır. 0-dan isə 5 ədəd var. Bu sualımızın cavabı 5-dir. 256 rəngli paletada kodlaşdırılmış qrafik təsvir ümumi olaraq 3072 pikseldən ibarətdir. Bura kimi olan verilənlərimizi daxil edək. N qrafik təsvirin N-i bərabərdir 256-ya. Bu da 2 üstü 8 edir. Buradan da i-ni tapırıq. I qrafik bərabər olur. 8 bitə. Yəni 2 üstü 3 bitə. Və 3072 pikseldən ibarət olduğuna görə K qrafik deyirik. 3072-yə bərabərdir. Bu da 3 vurulsun 1024 piksel. Yəni 3 vur 2 üstü 10 pikselə bərabərdir. Bu təsvirlə eyni informasiya tutumuna malik olan bir mətn faylımız var. Yəni Q qrafik bərabərdir Q mətnə. Və mətnin yazıldığı əlifbanın gücü 4096-ya bərabərdir. Yəni, N mətn bərabərdir 4096. Bu da 2 üstü 12-yə bərabərdir. Və I mətn bərabər olur 12 bitə. Yəni, 3 vur 2 üstü 2 bitə. Və Q-lər bərabərdir. Bizdən şərtdə istədiyi nədir? Mətindəki simvolların sayı, yəni K, mətin, sual. Q-lər bərabər olduğuna görə K qrafik vurulsun İ qrafik bərabərdir. K mətin vur İ mətinə. Yerinə yazaq K qrafikimiz 3 vur 2 üstü 10 vurulsun İ qrafikim bərabərdir 2 üstü 3 bitə bərabərdir. K mətnimi bilmirəm vurulsun İ mətin. İ mətnim də bərabərdir. 3 vurulsun 2 üstü 2 bitə. Buradan K bərabər olur. 3 vur 2 üstü 13 bit bölünsün. 3 vur 2 üstü 2 bit. Və buradan alırıq. 3-lərcə ixtisar gedir. 2 üstü 13-dən 2 üstü 2-ni ixtisar edirik. 2 üstü 11. Yəni 2048 simvol. Bu sualımızın cavabı K mətin, yəni mətindəki simvolların sayı bərabərdir 2048-ə. 512 vur 1024 pikseldən ibarət qrafik təsvir yaddaşda 2 MB yer tutur. Gəlin verilənlərimizi daxil edək. Deməli 512 vur 1024 piksel dediyinə görə qeyd edək. K bərabərdir 512 vur 1024, o da bərabərdir 209 vur 210. Yəni 219 piksel və yaddaşda 2 MB yer tutur, Q bərabərdir 2 MB-a. Bu qrafik təsvirin piksel sayını saxlamaqla rənglər paletasındakı rənglərin sayını 16 dəfə azaltsaq, yəni N2 bərabərdir N1 bölünsün 16 və yaxud da tərsinə N1 bərabərdir 16 N2-yə. Qrafik təsvirin həcmi nə qədər azalar, yəni Q1 çıxılsın, Q2 neçəyə bərabərdir? Biz bunu həll etmək üçün birinci i-ni tapmalıyıq. Yazaq. Və burada bizim 2 MB Q1-ə bərabərdir. Q1 bərabərdir. K vurulsun i-1-ə. Q1-in yerinə 2 MB qoyuruq. Bərabərdir 2 üstü 19 vurulsun i-1-ə. İ bizdə bitlə olduğuna görə 2 MB-ı bitə çeviririk. Yəni 2 vurulsun 2 üstü 23 bit. Bərabərdir 2 üstü 19 vurulsun i-yə. İ də bizə bərabər olur. 2 üstü 24 bölünsün 2 üstü 19. Yəni 2 üstü 5 bitə. Bu da 32 bit edir. İ-ni tapdıqdan sonra N1-i tapaq. N1 bərabərdir 2 üstü i-1-ə. O da bərabərdir 2 üstü 32-yə. N2 bərabər olacaq. N1 bölü 16, yəni 2 üstü 32 bölünsün 16, 2 üstü 32 bölünsün 2 üstü 4, yəni 2 üstü 28-ə. Buradan 2 bərabər olur
28 biter. Q2'ni tapaq. Q2 bərabərdir. K vurulsun I2. Bizdə K dəyişməyib. Pikselin sayını dəyişmədən. K'nın yerinə 219'u qoyuruq. Vurulsun 28 biter. 28'i parçalayaq. Yazaq 4 vur 7 şəklində. 7 vurulsun 4'ün yerinə 202 yazırıq. Vurulsun 219. Sonda bir bit yazaq. Bu da bərabərdir. 7 vur 221 biter. Kilobayta çevirsək, 7 vurulsun, artıq kilobayta çevirmək üçün 213-ə bölürük. 7 vurulsun, 208 kilobayta bərabər olur Q2. Bizdən istədiyi Q1 çıx Q2-dir, yazaq. Q1 çıxılsın, Q2 bərabərdir. 2 megabayt çıxılsın, 7 vur 208 kilobayt. 2 megabaytı yazıram 2048 kilobayt kimi. 2048 kilobayt çıxılsın, 7 vur 208 kilobayt. 2048-i yaza bilərəm. 8 vurulsun. 208 kilobayt. Çıx. 7 vur 208 kilobayt. Bu da bərabərdir. 208 mötəzə xaricdan çıxarsam 8 çıx 7. Yəni 208 kilobayta bərabərdir. Bizdə şərtdə istədiyi isə megabaytlandır. Kilobaytı megabayta çevirmək üçün nə edəcəm? 1024-ə bölürəm. 256-nı 1024-ə bölürəm. Cavab olaraq tapıram 0.25 megabayt. Yəni bu sualın cavabı olur 0.25.